Tam təmirli 3 otaqlı ev 49 min manata çıxdı satışa. Sayğaclar yiyəsi tərəfindən təmin olunacaq. Evimiz Binə qəsəbəsi Safxoz ərazisində yerləşir. Suraxanıya gedən yolda, asfalt yoldan cəmi 100 metr məsafədə. Evimizin bir maşınlıq həyəti var. Həyətin tam daşları düzülüb. Soldan ara məsafəsi var. Podvala giriş, kombi xətlər. Evin özü hardasa 7 daş kürsülüdür. Keçid edəyimizin daxili ilə tanış olaq. Daxil olarkən belə bir koridor qarşılayır bizi. Evimizin sol tərəfində çox gözəl dizayn olunmuş, təmir olunmuş qonaq otağı var. Birbaşa pəncərə öz həyətinə baxır. Tavan əl işləmə. Hər şey tam qaydasındadır. Burada evimizin mətbəx hissəsidir. Burada evimizin bir yataq otağıdır. Burada da evimizin digər bir yataq otağı, sanitar qovşağımız bir yerdə. Tamamlanma işləri gedir. Qiymət 49 min manata deyilir. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.